Salam hörmətli izləyicilər, sabahınız xeyir olsun. Hörmətli izləyicilər, bugün oktyabrın 7-si 2023-cü il, Beyləqan Mal Bazarından hər birinizi salamlayıram. Hörmətli izləyicilər, kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa videoları sona qədər izləyin. Qardaş, bərəkətli olsun. Neçəyə deyirsən bunu? 2600-ə. Nə qədər süd verir? 8 litre süt verir. Neçinci qarındır? 2-ci qarın. Qiyməti? 2800-ə 2-ci qarındır. Balası neçə aylıqdır? 7 aylıqda balası. Allah canını sağ olasın. Əməlli, mücazə olar, mən bir iki kəlmə deyim bu pozama. Bərəkətli olsun qardaş. Neçə deyirsən? 2300. Neçənci baladır bu? 3-cü balası. Südü nə qədər olur? 7 litr. Balası erkəkdir. Erkək. Alan olsa razılaşma yeri var da. Var. Allah pazarı versin kardeş. Kıymetin soruş da hocam. Bereketli olsun abi. Allah pazarı versin. Neçe değilsin ya? 33'e. 33'e. Bu erkek danaları ne sen ya? Erkek danaları da süt 6200. Bunun südü ne kadar olan? 15 litre. 15 litre. De kardeş, alaka nömrəsi. 051. Bəli. 505. Bəli. 55 oldu. 55 oldu. Bunlar simental balalar, değil mi? Simental balalar. Çölmədi, çölmə. Ha, ekiz. Süper mallardır, süper. Maşallah olsun, cins mallardır. Süper, süper. Hörmətli izləyicilər, bu belə bir şaron inək var, ikinci balıya. Qardaş 2700-ə deyir, balası da erkək. Buyurun, baxın. Südü 5-6 litr. Bunlar ətli mallardır da, bunlar yəni südü olur. Elə balasını saxlasa bəs edir. Super ətlər olur ona. Ətli mallardır. Gördüyünüz kimi. 2700-ə deyir, razılaşma yeri var. Buyurun, baxın. Super mal, super. Şaron. Şaramma. Neçəyə deyirsən? Neçənci baladır? Üçüncü bala. Neçəyə deyirsən? 22-yə. 22-yə, bərəkətli olsun. Nə qədər süd verir belə? 5 litr. 5 litr, 6 litr. Balası erkək dişi. Allah pazarın versin əmi. Aydın mənə zamanla bir sələm gəldi, bir qiram oldu. Hörmətli izləyicilər, bu belə dişi danalar var, kök danalar. Qardaş bunları 12 ilə deyir, bunu da 11-ə. Mənə bərəkətli olsun, qardaş. Neçəyə deyirsən? 18-ə. Bu nə qədər ət olar? 120 kilo. Allah pazarın versin.
Bereketli olsun kardeş. Allah pazarını versin. Neşeyle deysen bu danalar. Ne bu erşeğe neşe deysen. Bizim mal yok da bu. Yoktu. Ha, malız yok. Hörmətli izləyicilər, bu belə dişi danalar satılır. Həmin 11-lə deyir. Razılaşma yeri də var. Həm bu erkəyi neçə deyirsən bax? 12. Erkək 12-dir. Bunlar saxlamağa gedir də. Qordağa gedən mallardır bunlar. Bu şarondur da kardeş. Şaron. 35'e değilir. Bu ne kadar et olur kardeş tahminen? 270 kilo et olur. Süper. De, kakam bunu kaşa köşaldı. Baba baba baba. Azizler. Buyurun bakın. Şaron. 270 kilo eti var. 3500 manata da değilir. Hörmətli izləyicilər, o belə iki dənə qaradana var. Qardaş 31.50-yə bunu deyir, 27.50-yə də bunu deyir. Super qaradanalar. Buyurun, baxın. Erkək danalar. Kanala da abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasa. Hörmətli izləyicilər, o belə danalar var, saxlanıca gedən danalardır. Qardaş 900 manatdan deyir, dişi danalardır. Yəni, deyiliş qiyməti 900 manatdır. Bərəkətli olsun qardaş. Allah pazarını versin. Bu dana neçə deyirsən? 1274 manat. O 4 manat nə? Onu zazor qoymuşam. Bunun əti olar yoxsa saxlanacaq yedir bu? Yox, bu kök kəsəyə gəlir. Nə qədər ət olar baba? 110 kilo fikirləşirik. 110 kilo. İnşallah. Allah pazarını versin qardaş. Qardaş, salam mələküm, bərəkətli olsun. Bak bu düyələr neçə deyirsən bunlar? 13.5. 13.5-dan. Kəskilikdir, saxlanışdır. Kəskiyədir, saxlanmaq. Kəskilik. İnək də səndə o əndəş. O neçədir? 10-11.5. Doğmuş maldır. Doğmuş maldır bu. Bak kardeş bu. Bu neçə? Ha abi sizlik ki. Onu bana yanında sağlıksın. Kardeş bereketli olsun. Bu sort danaları neçiye verirsen? Sonu 24. Sonu 24. İki tanesi. Cins malların balası da bunlar. Yani başından belli değil. Malın sort olmağı hörmətli izləyicilər. Başından belli. Bakın yani süper gələcəkli mallar. İkisi de düyədir. Ətlər nə qədər olar qardaş? 95. Bərəkətli olsun qaqa. Neçə deyirsən bu dünyanın? 1050 manata deyirəm. 1050 manata deyirsən. Bu saxlanıca gedir də bu. Ha, arıq. Bu nə balasıdır, nə sortudur belə? Belə qırmızı alalır. Yəni yerli mal sortudur, yoxsa cins maldır? Yerli. Allah pazarını versin. Aşağı yerdə var. Hə? Bərəkətli olsun, qardaş. Neçəyədir bu danalar? 9-dan deyirsən aşağı yerlərim. Saxlanıca gedir də bunlar, elə mi? Saxlanıcıqdır da. Saxlanıca gedən danalar. Bunu da çəkəyəm, bunu da çəkəyəm.
Bereketli olsun kardeş. Ne çeydeyse bu? Mine. Mine. Aşağı yer olar da ya geç. Olar olar. Bereketli olsun abi. Neçenden danalar? Yedderliyle. Dişi danalarda yedderliyle saklamaya giden dişi danalar. Bereketli olsun abi. Çok sağ ol, çok sağ ol. Neçiyedir bu mal? 850 diyorum. 850 deyiz. Saklanca gidir değil mi? Saklanca, saklanca kaşı Avrupa malı. Allah pazarı versin. Bereketli olsun. Neçiyedirsen bu bunları? İneği neçiyedirsen danalar. İnek kardeşim 1600 mu adı? 1600 mu adı? Danalar da 13.50 ile. 13.50 ile. Doğmuş malı da. O düğe malı kardeşim. Yani birin doğu. Birin doğu. Süper dana, süper. Ne çeydiysen kardeş? 25'e. Ne kadar tola? Vallahi yalan derim, 10 aylık danadı. 10 aylık da. Şu da bir tanesini aldım. Pazar olsun kardeş. Allah alıcısı yetirsin. Allah müşterisini yetirsin. 25 anı. Maşallah, süper. Kardeş ne çeydi mi? 2450 maaş. 2450 maaş. Değil de kaka 2450 mi? 14'e veriyor. Maşallah olsun. Süper, süper. Bu ne kadar et ola? 200 kilo ola. Süper. Allah canınızı sağ olasın. Hörmətli izləyicilər, belə erkək danaları var. Qardaş buna 2200 manata bunu deyir sarını. Onun da biri 25 yarım, 23 yarım. Babı çıbır neyse ya? 23 yarma. Hörmətli izləyicilər, böyle 3 tane erkek dana var. Kardeş 15 tane deyir. Çom, çom 15 tane deyir. Yani üçün de bir yerde. Bereketli olsun kardeş. Ne çeydiysen? 16 yani. 16 yani. Doğmuş mu aldı bu? 2 karın. 2 karın. Ne kadar tolar bu böyle? Hal hazırda. Ne kadar olar? Ay baba. Ay kardeş. 200 dolar da yani. Gel gel. Bisiklet yaptı benim. Oha. Maşallah olsun. Kardeş neçiye deysen bunu? Bu kardeş 25'e. 25'e. Ne kadar tolar bunu? Dedim. Ne kadar tolar? Olar da kadar 170. 170 salalar. Allah canınızı sağ olasın kardeş. Hala artık gelen. Hörmətli izləyicilər. Bab elə şeytanalardır qardaş. 16 yarım lan. Qardaş 16 yarım lan. 16 yarım lan deyir. Alan olsa razılaşma yeri var. O hamısı da belə sort danalardır. Maşallah olsun. Buyurun baxın. Yan balaca olar ya bu. Yani düzəlişmək yeri var. Üst üstə elə deyirəm amma ayrı-ayrı qiymətləri var. Dənə-dənə qiyməti başqa. Bir dənə müştərilər üçün nömrəmizdə qeyd eləyək.
050 685 685 73 73 73 73 Kapıda da var da. Var tabii. Yani kapıda da var kardeşim vallahi. Allah. Ham sort danalardı, qara danalar. Yani gəlimli danalar da saxlasaz inşallah xeyrin görərsiz. Ət götürən dana qara dana. Hörmətli izləyicilər, buyurun baxın, maşallah olsun. Hamısı qara danalardır. Qardaş, bərəkətli olsun. Sağ olun, sağ olun. Allah malınızdan sizə dönə-dönə xeyir versin inşallah. Neçə ilə deyirsiniz bunu bu belə üst-üstə? Aşağı yerlərdə var. Üst-üstə 17 yarımdan deyirsiniz, aşağı yerlərdə var. Saxlanıca gedən mallardır, hə? Kapıda da var da, elə mi qardaş? Birdən müştərilərdən çox götürən olar, ona görə deyək, bildirək ki, bilsinlər. O belə danalardır. Hamısı gəlimli heyvanlardır, buyurun, baxın. Saxlanıca gedən mallardır bunlar. Deyən müştərilər üçün əlaqə nömrəmizdə qeyd edək. 050-768-01-21 050-768-01-21 Kim almaq istəsə, bazardan sonra qardaşla əlaqə saxlaya bilər. Yəni, bir həftə içində əlaqə saxlaya bilər. Bərəkətli olsun qardaş, neçəyə deyirsən bunu? 26-ya. Nə qədə ət olar? Əti nə qədə olar? Əti nə qədə olar qardaş? 230-200 qədər. 230-200 qədər. Süper ana. Buğalığa əladır. Buğalığa qəşək. Qəlbə heyvan. Təmiz qaradır, cins. Nömrə qeyd edirsən. Bir kimsə buğalığa alar da, buğalığa. De. 050 851 851 55 98. 851 55 98. Elə mi? Yaxşı yoxdur. Bərəkətli olsun qardaş. Neçədir bu danalar? Minə 11.50. Minə 11.50-yə. Saxlanıca gedir də bu. O kəskinlikdə lan. Bərəkətli olsun. Allah canını sağ eləsin. Neçəyə deyirsən bunlar? 900 man. Saxlanıca gedir də bunlar? Bəli. Saxlanıca gedir. Allah pazarın versin. Çox sağ ol. Minnətdar. Hörmətli izləyicilər, bu belə dişi danalardır. Qardaş 13 yarımdan deyir. 3 dənə aldım. Bərəkətli olsun qardaş. Allah bazarınızı versin. Neçəyədir bu danalar? 3-ə. Qara 3-ə. Ağ. Ağ. Şaron da o, eləmi? Bu qara neçəyədir? 2-2. Nə qədər ətlər olar qardaş? 250. Onun? Bu qaranın? Qaranın da 270-260. Thank you.